Avtomobil ağa evde orada işkence verir. İşkencelerine maruz koyup oğlumuzu. Görmüşük ki acılık eləni adlı otakta saxlayanlar. Ancak bu aslında aparıp karşısa soğur. Ağın altında da su. Neymişdi otak? Karşısı ne demektir? Şəmkir rayonu sabiq icra başçısı Aslan Aslanovun oğlunu qətlə yetirməkdə ittiham olunaraq Respublika Ağır Cinayətlərə Dair İşlər üzrə Məhkəmənin hökmü ilə ömürlük azadlıqdan məhrum edilən Vüqar Əliyevin valideynləri deyir ki, Vüqar etiraz əlaməti olaraq aclıq aksiyasına başlayıb. Vüqarın anasının bildirdiyinə görə hadisə namus üstündə baş verib və qətli törədən Lamiyə Quliyeva cinayəti törətdiyini boynuna alıb. Amma bugünkü gün Lamiyə Quliyeva azadlıqda, oğlu Vüqar Əliyev isə məhbəsdədir. Mənim oğlum 2003-cü ildən namus üstündə Lamiyə Quliyeva ilə birlikdə ömür həbs cəzasına məhkum olub. Lamiyə Quliyeva 15 ildən sonra bir körpə ilə, qeyri-qanuni körpə ilə azadlığa çıxıb. Mənim oğlum hal-hazırda bu dəqiqə Qobustan həbsxanasında cəza çəkir. Uzun illərdir mən onu bütün məhkəmələrə də vermişəm. Heç bir məhkəmə düzgün qərarlar çıxartmır. Ondan sonra özünə də çərdi işgəncələr verir. Hal-hazırda ayın ikisindən mənim uşağım aclığa başlayıb, aclığa başlayan gündə ağzını tikib, ağzını da zorla açıb, sonra bir dənə aparıb qarşısa salıblar. Yəni bir şərait də yaratmırlar ki, bu uşaq orada aclıqdan eləsin. Hal-hazırda mənim uşağımın bugün məhkəməsi idi, haqsız gətiriblər məhkəməyə. Mən möhtərəm prezidentimizdən xahiş edirəm, bu qədər haqsızlıqlar hara alınıb gedir. Yəni bir ölmə, ömürlük həbs olarmı? Temur cinayəti eləyən Lamiyə Quliyeva cinayəti boynuna alır. Deyir, mən eləmişəm, öz namusum üstü torpaq zəbti zadı yoxdur. Ancaq mənim bugünkü günü Lamiyə zatıdır, mənim də oğlum torpaq üstündə cəza çəkir. Türmənin rəisi Avtomobil Ağayev var. Bizim oğlumuza sitam eləyir. Mənim özümü günahsız olaraq 4 il həbs cəzası verdilər. Güya ki, mən torpaq üstündə demişəm oğluma ki, get Aslan Aslanovun oğlunu öldür. Əslində elə olmuyordu. Mənim torpağım bugün də var. Mən torpağı səhbişəm də. Rəhmətli Heydər Əliyev canapları vermişdir bu torpaqları bizə. Lamiyə Quliyeva özü də itham aktı var, dindirmə aktı. Dindirmə aktında deyir ki, qol çəkib anası da, özü də Akif İsmailov var, vəkil o da. Bir də Bakıdan gedən ağır cinayətlər istintaq idarəsinin ikisi. Bunlar qol çəkiblər, təsdiqləyiblər ki, bəli, həqiqətən də Lamiyə Quliyeva deyir ki, mən öldürmüşəm öz namusumun üstündə. Zakir Qaralov canaplarına 2016-cı il tarixdə mən həmin torpaq sənətini verdim ki, siz məni nəyə görə şərlədiniz, 4 il mənə həbs cəzası verdiniz. Sənəti götürdü də özünlə apardı və axır söz oldu ki, mən prezidentimizə deyərəm ki, xahiş deyilərəm ki, sizin oğlunuzu əf eləsin. Ancaq dedi, işə baxa bilmərik. Avtomobil ağa evdə orada işkəncə verir, işkəncələrə məruz qoyub oğlumuzu. Görmüşük ki, acılıq eləni adlı otaqda saxlayanlar. Ancaq bu əslində aparıb karşısa soğur, ağın altında da su, nəmişdi otaq. Karşısı nə deməkdir? Karşısı mən də görmüşəm, bu işə görə mənim də yalanla tutublar. Mən prezidentə müraciət edirəm. Ay hörmətli prezidentimiz, bu qədər haqsızlıq olmaz. Mənim uşağım, mən bugün qəbulaya da gəldim. Heç kim mənim uşağımın işinə baxmır. Axır mən özüm məcbur qarşısında bugün gəlmişəm ki, mən bir hər tərəfə bir müraciət olunsun ki, belə haqsızlıq olmaz. Heç kim baxmır. Deyir, yalnız deyir, sənin oğlunu deyir, bir dənə prezident əf eləyə bilər. Çünki bizim o qədər burada bu qara haqsız hamımız yığışıb, bu qara biz ona düşməyən cəzanı vermişik. Bugün verdiyimiz cəzanı biz qaytarıb geri oxuyanmarıq. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəfləri mövqeyini işıqlandırmağa hazırıq.